Soğanın tərkibində olan əsas efir yağları orqanizmdə insulin istehsalını stimullaşdırır və qanda şəkər miqdarını azaldır. Soğanın sərçoşla birlikdə qəbulu xərçəngin yaranmasını qarşısını ala bilər. 2006-cı ildə aparılmış araşdırmalar nəticəsində məlum olub ki, onların birgə təsiri xərçəngdən əvvəlki hissəciklərinin sayını azaldır. Çiğ soğan dişlərin sağlamlığı üçün də faydalıdır. Əgər siz gün ərzində 200 dəqiqə çiğ soğan çeynəsəniz, ağız boşluğundakı bütün zəhərli bakteriyalardan xilas ola bilərsiniz. Gün ərzində bir baş soğan yemək isə dişlərinizi daha da sağlam edər. Adətən orqanizm üçün faydalı qidalar haqqında danışarkən soğanı yadımıza düşünür. Ancaq 2007-ci ildə aparılmış araşdırma göstərdi ki, bu tərəvəzin tərkibindəki maddələr qan təzyiqini normala salır. Nəticədə isə ürəyin sağlam qalmasını təmin edir. Soğan ürək üçün qırmızı şərabdan daha faydalıdır.